adının mənası belə üçün bizim obalarımız olub dağlarda. O obalara gedirmişlər, məsələn, Mərdül yurt varmış, Kələhli yurt varmış. Bu yurtlara gedib orada məskunlaşdırmışlar. Yay aylarında yaylağa gedirmişlər. Sonra payızda çiçkinliyə dönəndə, soyuqlar düşəndə isə oradan yenirmişlər. Bura dağ ətəyi olduğuna görə, həm də meşə ilə örtülü olduğuna görə burada qışlaymışlar. Ona görə də elə bura aşağı qışlaq, bir də yuxarı qışlaq adında qalıb. Kəndin ərazisində aparılan arxeoloji qazıntılar nəticəsində daş kitabələr çıxmışdır ki, orada kəndin tarixi haqqında sözlər yazılmışdır. Hətta Qaraqaşlıq dediyimiz masifdə də qazıntı zamanı oradan demək, qəbirlər çıxmışdır, daş qəbirlər deyirik buna. Dörd tərəfi qəbirin daş, sal daşlarından örtülmüş, üstü də daşlarından örtülmüşdür. Və onu açılan zaman orada bir sıra əşyalar çıxmışdır ki, bu da kəndimizin qədim tarixə aid olduğunu göstərən sübutlardandır. Bu gün də hazırda onlar qalır. Daşlar da qalır, qəbrin yerləri də qalır. Dəniz səviyyəsindən 1610 metr yüksəklikdə yerləşən Aşağı Qışlaq kəndi cəviz ağacları ilə məşhurdur. Cəviz ağacı olmayan ev tapa bilməzsiniz. Söhbət etdiyiniz yaşlı insanlardan ən çox bu bayatını eşidəcəksiniz. Əzizim 100 yaşlıdır. Bir əsrin yaddaşıdır. Gördüyün o cəvizlər 100 yaşlı yurtdaşıdır. Bu kəndin hansı həyətində olsanız, gözləriniz ilk olaraq budaqları yerə dəyən alma ağaclarına sataşacaq. Uzaqdan belə ətri sizi valeh edən bu bağların yanından ehtinasız ötə bilməyəcəksiniz. Əsasən də qış qızılı almasına. Zəncəzur mahalının Urud kəndində anadan olmuşam. 1965-ci ildə bu kəndə gəlin gəlmişəm. Mən gəlin gələndən sonra bu həyətə atamın gətirdiyi ən gözəl ağaçları salmışıq. Atamın gətirdiyi, bax, bu yaşıl almalar ən gözəl sort alma, may ayına qədər qalır. Və yığarsan alma damına, may ayına qədər qalır. Bu almalar isə, bax, bunlar payız almalarıdır. Qış qızılı almaları yaza qədər qalır. Bu sortlar qalan ağaçdır. 54 ildir mən atam vətənindən gələn bu ağaçları qoruyub saxlamışam. Təzələyirəm, qoruyuram, artırıram, başqa cür ağaçlara da peyvaz vırdırıb yaşadıram. Mən yaşayıramsa qoy atamın da mahalından olan meyvələr bu Qışlaq kəndində yaşasın. Aşağı Qışlaq kəndində məşhur arıslarla tanış olsanız, onlardan bu işin sirlərini öyrənəcəksiniz. Onlar sizə bu kəndin balının keyfiyyətli olmasının sirlərini açacaqlar. Aşağı Qışlaq kəndi dağ ətəyidir. Yəni, onun üzründə Aşağı Qışlaq kəndində arını bir o qədər dağlara aparmaq, gəldirməyə ehtiyac olmur. Aparsaq yaz aylarında Abəs rayonuna, şəhərin müxtəlif tülfan çətlərinə. Amma dağ kəndində olan bu arıların özlərinin əlavə olaraq dağa aparılmasına ehtiyac yoxdur. Kəndin dörd tərəfi demirlərsiz qayalarının örtülüdür. Bozqaya, Qaraqaya, Qızılqaya, Ağqaya. Demirlərsiz kəndin dörd tərəfi qayadır. Burada çimənlik ağzında bir ərazi tapmazsınız. Bu qayalıqlardan süzülüb gələn, bu qayalıqlarda bitən o qaya otlarından gələn şirəli, daha doğrusu saf. Niyə? Onun üzrə ki, daha çox quraq bitkiləridir. Quraq yerin bağlı daha keyfiyyətli olur. Nəyin ki, rütubətli ərazinin bağlı. Bir neçə günə arı təsərrüfatında olan nə qədər ki, bal məhsulumuz var. Onları süzəcəyik və inşallah ki, o bütün ailə təsərrüfatı ailəmizə satacaq qədər, yetirəcək qədər balımız var və olacaq. Bu kəndin təbiəti başdan-başa zəngin bir xəzinədir.
Gənc cəmatı yazda, yayda dağların döşündə, yamaclarda bitən dərman bitkilərini toplayıb qışa tədarük edirlər. Mənim 69 yaşım var. Mən hələ iynə vurdumamışam. O otlarla özümü saxlamışam. Və otların xeyri var ki, yığırıq da. Xeyri olmasa onun çayını içərik, qavırıb yərik. Yarpızı ayrı dəmləyirəm, kəhli otunu ayrı dəmləyirəm. Ondan sonra səhlabı ayrı dəmləyirəm, daz otunu ayrı dəmləyirəm. Hamısını ayrı-ayrı dəmləyirəm otları. Üzəriyin özü bütün dərdin dərmanıdır. Əgər bütün bədənin ağrıyırsa, ləmsənsə, onu götürüb yandırırsan. Naxçıvan dağları, Batabas zonası, belə hər yan gözəldir. Onun hər gözəlliyin, hər qoxusu bizə bəsdir. O bizə sağlamlıq verir, gözəllik verir, təbiət verir, uşaqlara can verir. Burada olduğunuz zaman sizə daha çox zövq verən Ağbirçək nənələrin, el ağsaqqallarının, əsirlərin yaddaşından süzülüb gələn duzlu məzəli söhbət olacaq. Yaşı 90-ı aqlamış, üzündən nur saçan qırçın nənənin sinədəftər bayatlarını dinləməkdən doymayacaqsınız. Bura mənim güllü bağımdır. Bir vaxt var idi, ağaçlar yox idi. Sonra Allah oğlumun dadına yetsin. Bu bağı belə salıb ki, nəvələrim yığan başıma oturan burada. Edim ay lələ vurdum güllü bağa. Ay lələ vurdum ey güllü bağa. Ay lələ vurdum ey güllü bağa. Məhəbbət divanı gördüm ay bala balam, ay bala balam. Açdım cənnətin qapısın. Açdım cənnətin qapısın. Sevdiyim oğlanı gördüm ay bala balam, ay bala balam. Mən aşıq seni-seni, doldur ver seni-seni. Ma öz yarım gərək, mən neyirəm özgəsini. Nəvələrimə deyirəm ki, saya-saya sayadan, qoyun gəlir qayadan. Sayatıya pul verin, damazlığı mayadan. Nənəmə kürdü qoyun, otdadı durdu qoyun. Ay qaranlıq gedədə, ayağın yerə döyək, görübdü qurdu qoyun. Nənəmə qoyunun ağı, gedər dolanar dağı. Çobana çarıq bağı, qızlara cehiz ağı. Elə həmməşə belə yığıb başla, belə söhbət eləyirəm. İndi qəşək dövürdü, bolluqdur, qəşəkdir. Nəyə əlimiz atırıq? Var da, var. Hökumətimizin baydağı uzaq olsun. Məni o saxlayır. Mən də bunları saxlayıram. Mən 7 yaşından köhnə aşıqlardan saç çalmağı öyrənmişəm. İndi də haliyədə 72 yaşım var. Nəvələrimlə, məni dinləyənlə, ailə üzvləri ilə həmən bu dastanlardan danışıb söhbətimizi aparıram, sazı öyrədirəm. Mənim neçə-neçə tələbələrim var. Haliyədə musiqi məktəblərində də müəllim işləyirlər. Mən özümü ən xoşbəxt adam hiss eləyirəm. Ona görə də bu saz müqəddəsdir. Bu adamı cavan saxlayır. Ona görə mən qocalmamışam. Mən özümü qoca hesab eləmirəm. Dillərinə düyün düşdün, dillənmirsən niyə dağlar? Nə biləydin yaralıyam, ahım çıxıb göyə dağlar. Mən gəlmişəm məlhəm eylə, səndə dərman bilə-bilə.
Mən gedirəm indən belə, nə bilirsən elə dağlar. Mən gedirəm bala-bala, fani dünya kimə qala? Mən gedirəm yüz harayla, polad oğlu deyə dağlar. Bu kəndin ən gözəl adət-ənənələrindən biri də qonaq qarşılamaqdır. Ta qədimdən qonağı baş tacı hesab edən qışlaqlılar bu ənənəni bu gün də yaşadılar. Bu kəndin özünə məxsus xüsusiyyətləri var, özünə xas xüsusiyyətləri var ki, bu xüsusiyyətlərin də önündə qonaqpərvərlik, səmimiyyət və insana hörmət, insana məhəbbət dayanır. Burada hansı evə getsən, hansı qapını döysən, o qapı sənin üzrə açıqdır. Nəyə varsa ortalığa qoyarlar. Bizim kətdə qonaq otağı, qonaq payı, qonaq süfrəsi deyilən bir ifadə var ki, ən gözəl, ən əziz yeməkləri qonaq üçün saxlayırlar. İldə bir dəfə hökmən məzuniyyət vaxtı məzuniyyətimizi bu kətdə keçiririk. Qardaşım, bacım, İndi onlar hamısı Bakı şəhərində olurlar, onlar yığış edirik bir yerdə. Moskvada olan qohumlarımız var, onlar hamımız məsləhətləşirik, bir günə salırıq. Hamımız yığışıb gəlirik, heç olmasa bir 10 gün. Gələndə də bir 10 gün burada biz havamızı dəyişib, ondan sonra gedirik. Azərbaycanlı demək olar ki, çox rayonlarda olmuşam. Bəzi, bir iki dənə rayonu saymaq olar ki, mənim ayağım dəyməsin ora. Demək olar ki, bütün rayonlarda da ayağım dəymişəm. Amma hara gedirəmsə gedim, bura bizim üçün bir ata yurdu kimi elə müqəddəs bir yerdir. Buranın havasını, buranın havasını. Mən heç bir rayonda ala bilmirəm. Heç bir rayonda ala bilmirəm. Buranın suyunun tamını heç bir rayonda mən ala bilmirəm. Kəndimizin hava sərin olduğuna görə qonaqlarımız çox olur. Hal-hazırda hər yerdən qonaqlarımız var. Kim məzuniyyətə çıxırsa, bizim kəndə üz tutur. Atalarımızın belə bir sözü var. Həmişə qonağın ruhusu özündən qabaq gəlir. Bax, bizim də qonaqların ruhusu özündən qabaq gəlir. Bax, həmişə beləncə təndir salırıq, lavaş hazırlayırıq. Təzə-təzə də qalın hazırlayırıq. İndi hal-hazırda yenə biz hazırlamışıq. Həmişə arzumuz da budur ki, Allah həmişə ocağımızı yanar, isti eləsin. Qonaq qaramız əsik olmasın. Kənd sayının üzərindən yeni salınmış körpüdən keçərək hündürlüyə qalxdıqca kənddə salınan müasir binaları görəcəksiniz. Qurulanları, yaradılanları isə kənddə qonaq olan insanların dilindən eşitmək daha xoş olur. O dövrdəki aşağıqışlarla, bu dövrdəki aşağıqışlarla arasında çox fərq var. Çox farklı fərq var, həddən artıq. Demək olar ki, o vaxtı məktəbə gedirdik, palçıq, yağış yağırdı, palçıq dizə kimi getmək olmurdu. Qar yağırdı, yolları bağlayırdı. İndi gəlirsən, Naxçıvanın Şahbuz rayonunun ən ucqar kəndi, bizdə demək olar ki, yuxarı qışlaq kəndidir, ora kimi asfalt yol gedir. Bizim öz kəndimizə asfalt yolları gəlirsən. Kəndin harasını gedirsən, bir dənə zibil görməzsən yerdə. Tərtəmiz, kənddəki işıqdır, qazdır, sudur. Mən deyirəm ki, bəzi rayonlar var ki, öndə gedən rayonlar. Heç o rayonların rayon mərkəzində belə işıq, qaz, su yoxdur.